Cəfərova Səidə Fərhad qızının başına gətirilən müsibətlərdə adı hallandırılan Əfraildir studiyamızda. Mən 21 günü, yəni bazara getmədiyim günü də, 21 gün gəldim bu bir əmim gələ, bunların qapısından. Olan qapısından, Səidəcin qapısından əmim gələ yol var həyətlə. Oraya keçməyə, gördüm Səidə oturub. Atamın əmisi nəvəsi də bunun böyründədir. Ya, qıçı açdım qıçın üstünə, əməli başladı. Dəftər aldım, onu vurdum, getdi. Getdi mən əmim gələ, dəmir vardı, onu götürdüm. Qaydana gördüm, yerə Səidə oturub orada. Mən deyim Səidə, sənə mən deməyim ki, oturma burada. Mən buna şillə vurmuşam, bir əmi oğlu kimi. Bu məni söyüdü, qaçdı. Əqqabı mazı var, hal-halıca verə. Onu turladım, bunu da sizə. Nəfəm dazı qapını bağladı. Sonra qayıtdım dala, Xeyrətdə dedim ki, Xeyrətdə gəlsən futbola. O da çıxdı qapıda, mən də çıxdım qapıda. Elə oldu ki, çıxdım, getdi. Getdi, futbol oynayanda uşağın qısıb sındı. Səhəsi elə oldu həmin aşağıda, səhəsi günü mən getdim Cəllabada maşına. Hər yer xəstəxanaya bağlı olduğuna görə getdik sınıqçıya. Sən ki, şillə vurmuşdun ha Səidiyə. Onun üzü, bədəni göm-göy olmuşdu. O nəyə görə göy olmuşdu? Xeyr xanım, mən ona sadəcə 2 şillə vurmuşam. Mənə yalan lazım. 2 şillə? Necə? Hardan vurdun o şilləri? Buradan xanım. Bir dəqiqə. Buradan xanım. Sifətinə. Səidənin haraları göm-göyüdü, siz açdı, göstərdi. Buradan, o hecabda uşaqda beləncə. Xoşqan xanım. Gördüm uşağın sifətində həmin gün... Xoşqan xanım, 10 kiloluq dəmirlə adam vursun, adam yaşayar, sifətindən vursunuz. Mən vursam deyərim, vurmuşam. Əmin qızı, əkim çatıb vurmuşam. Özü deyib ki, qızlar sənə amanatdır. Nə səhv elədə qızı vura bilərsən. Ana sənə fərqdir. Bəli, o evin qardaşısan, elə olur. Əgər qardaş Səidə şiddətdə etməyə, 27 gün bu xəstəxanada qalırsa, mən bunu təkcə sahəyə aparmış, yətirmişəm. Həmən o qızı, Səidə. Bəli, şiddət törətməli olsaydı, ora törədən, xanım. Mənim qeyrətim yol versəydi. Mənə düzgün denəm. O təcavüz olayı sən mi etmişdin? Xeyr. Yaxşı, onda nəyə görə bu qızla səni evləndirmək istəyir? Xanım, mənim atam... Sən təcavüz edilən bir qızı alardın mı, Əfray? Məcburiyyətdən bəli. Məcburiyyətdən mi? Bəli. Niyə məcbur? Sən kim məcbur edir? Çünki bizim qeyrətimiz o. Xanım. Sən əgər məcburiyyətdən o qızı alacaqdınsa, bəli, bir tədbir təşkil edilmişdi kəndində, öz qohumlarınızın içində. O qızı başqa kişilərə, oğlanlara göstərəndə bəs qeyrət? Pimxanım deyir ki, gətirib Ceyhun filan kəs görsədi. Mən Ceyhun haqda adam tanımıram. Adam tanıyam mən, Ceyhundan çox Ceyhun var. Türkandan Ceyhunu, Rövşəni, Gülüşü tanımıram. Heç birini xanım. O zaman Səidiyə kim təcavüz etdi? Nərim xanım. Sən 27 gün Səidiyə ilə demək olar ki, gedib gəlməsən, onun yanında olmuşsan. Bəli. Səidə kimlən danışırdı, kim Səidiyə ilə maraqlanırdı, kim arxasınca gəlib gedirdi? Bir söz deyim sizə. Bu anıya mən dəfələn demişəm, qızı məktəbə qoyma. Gəlib Səidə məktubu yazır, telefonu yuxarı belə, məktubu yazır, məktub götürür. Kim aparıb gətirirdi oğlanı? Aparıb gətirmədim, hətta balaca vasitə Nuranə. Özünə demişəm, deyir Səidə gizli telefon işlədir. Deməmişəm özünə, xanım. Səidə ilə uşaq da öyle diyalanlar. Bugün Səidə yoxdur, Səidənin gündəliyi var. Səidənin gündəliyi var, bilirəm gündəliyi var. Mənim telefonu Səidə, sən almışsın nömrəni mənə. Sənin qızın Nuranə gəldi, siz gəldi. Atam bizi öldürəcək. Mən də çağır Səidə telefonu rədd elə, atam bilməsin. Sən Səidə ilə danışdın mı telefonla bağlı? Xeyr, Səidə mənim telefonu. Bəs kim Səidəyə dedi telefonu? Nuranə deyir ki, Səidə gizli telefon işlədir. Öz bacısı, kiçik bacısı. Dəfələrlə sən də bacının gizli telefon işlətdiyinin şahidi olmuşsan. Xeyr, xoş qədəm xanım, bacım telefon istədməyib. Mən gördüklərimi və bildiklərimi sizə danışıram. Bacım telefonu işlətdirdi, əgər mən onu bilsəydim, bacının tapılmağı üçün mən sizə hər şey danışıram. Çünki anam dədəmin ilinə, Qara bayramına getmişdi. Əfrail bacımı sürüdü, saldı otağa, qapını kilitlədi, bacım hətta qışqırdı, məni çağırdı. Mən amma uşaq idim, ona dərk eləmirdim ki, bacım niyə məni çağırır. Mən, yəni bacımın başına nə gəlib, hamısı Məmməd o Əfrail. Mənim gözümün qabağındadır hər şey. Hər bir şey mənim gözümün qabağındadır. Sənin yanında baş vermişdisə, siz getdinizmi, söylədinizmi ki, mənim bacıma bu, belə deyək, çirkabı, bu iğrənclikləri, mənim əmimin oğlu Əfrail etdi bütün bunları və onun üçün neynədiniz? Səidənin danışdıqların, Səidənin atdığı addımları, hamısını anadan da çox sən bilirdin qızım, bildiklərini danış. Xoş
Xoşqədəm xanım ancaq çayda ağlayıb, məni vermiyor nəfqəli. Hər gün fəryad edirdi o evin içində, hər gün göz yaşı tökürdü. Anama yalvarırdı, ağlayırdı, məni vermiyor nəfqəli. Yaxşı, istədiyi kimsə var idi mi Səidənin? Xeyr, Səidə oxuyurdu, yəni o dərsi ilə məşğuldu, vəkil olmaq istəyirdi Səidə, arzusu vəkil olmaq idi. Bacımın itməyində Rəfrailin əli var, çünki bacıma o cür əzab verən oldu, sizin mənim bacımı itirən durdu. Yaxşı, təcavüz etməmişəm, sadəcə bir əmi qızı kimi belə olmaz demişəm. Onda niyə gündəlikdə sənin adın nakişi kimi yazılır? Hər bir şey qarşını mən almışam. Bu məktəbə getməyin qarşısında yəni mən almışam, demişəm göndərmə. Telefon işlətməyin qarşısını mən almışam. Səidəni vurmamsan, ananın gördüyü o deməli göy üzünün o pis vəziyyətdə olması sənə aid deyil. Sən Nuranə Səidənin arxasınca o ayaqqabı rəngliyəni atdıqdan sonra geri qayıtdın, çıxdın, getdin. Bəli, bəli. Sən mənə bu milyonların qarşısında o sözü verirsən mi ki, Xoşqədəm xanım, mən sizə bütün həqiqətləri danışacaq. Mən danışdırmamışsın. Bu həyatda, bir dənə bunu deyirəm sənə, heç bir sir üstü örtülü qalmır. Nə olur olsun, gec və ya tez o sirrin üstü açılır. Ola bilər 5 gün gec, 5 il tez. Yəni bu olacaq. Mənə düzgün deyirəm.